Şura İnnobank İdeya və Elektron Resurslar Xidmətinin təqdimatını keçirib. QHT-lərə Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə beynəlxalq tədbir keçirilib. Turizm potensialının təbliği mövzusunda beynəlxalq konferans baş tutub. Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası səlis çərçivəsində hazırladığı İnnobank İdeya və Elektron Resurslar Xidmətinin təqdimatını keçirib. Şura Katibliyinin icraçı direktoru Fərasət Qurbanov çıxış edərək Şura tərəfindən təqdim edilən elektron xidmətlərlə bağlı ümumi məlumat verib. 2017-dən itibarən Şura elektron xidmətlərinin yeni şəkilinə başlayıb. Dövlət qurumlarında elektron xidmətlərinin təsirləşdirilməsi, elektron hökumətə keçidlə bağlı Cənab Prezidentin izahları Fərman və Sərbicanlarına ilərin gələrək Şurada özünün fəaliyyətində elektron xidmətləri yeni şəkil edilmək məqsədilə 2014-cü ilən 13 yeni elektron xidmətin tətbiqinə başlayıb. 2019-cu ilə qədər Şuranın 7 elektron xidməti mövcud olub. Bu il isə cari ilə isə buna daha 13 yeni elektron xidmət əlavə olundu. Beləliklə, Şuranın göstərdiyi elektron xidmətlərin sayı 20-yə çatmışdır. Fərasət Qurbanov bildirib ki, İnnobank İdeya və Elektron Resurslar Xidməti ictimai əhəmiyyətli ideyaları toplamaq, QHT sektorunda çalışanların potensialını üzə çıxarmaq, onların bilik və bacarığını artırmaq, QHT-lərin fəaliyyəti haqqında məlumatları ictimailəşdirmək və onların elektron bazasını formalaşdırmaq məqsədi ilə yaradılıb. Yeni bir xidmət İnnobank sayəsində təqdimatını toplaşmışıq. Səhəli 2000 nümayələrinə, həmkarlarımıza bu yeni saytı təqdim edəcək. Bu sayt bir çox cəhətlərinə görə digər xidmətlərimizdən fərqlənir. Belə ki, bu həm qeyri-hökumət təşkilatlarının potensialının nümayiş olması üçün bir virtual məkandır. Həmçinin qeyri-hökumət təşkilatlarının xidmətindən istifadə etmək istəyən vətəndaşlarımız üçün, dövlət qurumları üçün, özəl sektor üçün, bələdiyyələr üçün çox gözəl bir resurs rolunu oynayacaqdır. Bu sayt həm də şəffaflığın nümayişi üçün bir meydandır. Burada Hesabat Bankı fəaliyyət göstərəcək ki, qeyri-hökumət təşkilatları həm icra etdiyi layihələr, həmçinin özünün illik fəaliyyəti haqqında hesabatı orada yerləşdirə biləcək. Hesab edirəm ki, bu bütün ölkələr qeyri-hökumət təşkilatlarının ölkə ictimaiyyətinə təqdim olması üçün gözəl bir meydandır, yeni bir virtual platformadır. Şuranın Beynəlxalq Əlaqələr Bölməsinin rəhbəri Toğrul Məmmədli İnnobank İdeya və Elektron Resurslar Xidməti haqqında geniş təqdimatla çıxış edib. Toğrul Məmmədli qeyd edib ki, İnnobank 5 xidmət bankını özündə birləşdirir. İdeya Bankı, Ekspert və Kadr Bankı, Könüllü Bank, Təlimçi Bank və Hesabat Bankı. İnnobanka daxil olan hər bir xidmət haqqında geniş məlumat verən Toğrul Məmmədli qeyd edib ki, İnnobank xidmətlərindən istifadə etmək və məlumat yerləşdirmək üçün hər bir istifadəçi innobank.az saytında qeydiyyatdan keçməlidir. Toplantıda çıxış edən QHT rəhbərləri İnnobankın əhəmiyyətini vurğulayaraq fikir və təkliflərini səsləndiriblər. Azərbaycan Demokratik Tələbə Gənclər Təşkilatı Avropada Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi mövzusunda tədbirlərin keçirilməsi adlı layihəsi çərçivəsində Bosniya və Hersoqovinyanın Nümayəndələr Palatasında beynəlxalq konferans keçirib. Prezident yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə baş tutan konferansda bu ölkədən olan millət vəkillərinin, hökumət rəsmilərinin, alim, ekspert, QHT və media təmsilçiləri iştirak edib. Konferansı giriş sözü ilə açıq elan edən Bosniya və Hersoqovinadan olan QHT rəhbəri Rizvan Haliloviç mövzu ilə bağlı qısa məlumat verib. Sonra çıxış edən QHT rəhbəri Jasmin İmamoviç Dağlıq Qarabağ mövzusunda istər Bakıda, istərsə də Sarayevada həyata keçirilən layihələrin əhəmiyyətini vurğulayıb. Daha sonra geniş təqdimatla Azərbaycan Demokratik Tələbə Gənclər Təşkilatının sədri Asif Əskərli məruzə edib. Dağlıq Qarabağ probleminin tarixi köklərini, gerçək səbəblərini, real vəziyyəti və Azərbaycanın haqlı, ədalətli mövqeyini öz çıxışında ətraflı təqdim edən Asif Əskərli münaqişənin ölkəmizin ərazi bütövlüyü
çərçivəsində sülh yolu ilə həllini vurğulayaraq, Ermənistan tərəfini beynəlxalq qanunlara əməl etməməkdə 20% torpaqlarımızı hələ də işğal altında saxladığını bildirdi. Sonra məruzə ətrafında ekspertlər çıxış edərək, Azərbaycanın ərazi bütövlüyünə, ədalətli mövqeyinə öz dəstəklərini ifadə edərək, dünya birliyini Ermənistana qarşı ciddi tədbirlər görmək istiqamətində çağırışlar etdilər. Demokratik İslahatçı Gənclər İctimai Birliyi tərəfindən Prezident yanında qeyri-hükumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə Modern turizm problemləri və perspektivləri mövzusunda beynəlxalq konferans keçirilib. Konferansı giriş sözü ilə açan təşkilatın idarə heyətinin rəhbəri Vüsalə Hüseyni bildirib ki, layihənin məqsədi Azərbaycanın yalnız neft, idman yox, eyni zamanda turizm ölkəsi kimi də beynəlxalq ictimaiyyətə təqdim etməkdir. Düşünürük ki, bu konferans Azərbaycana turistlərin cəlb edilməsinə müəyyən mənada dəstək olacaq. Azərbaycan Dövlət Turizm Agentliyinin Turizm Bürosunun icraçı direktorunun müavini Bəhruz Əskərov bildirib ki, son dövrlər Azərbaycanda aparılan islahatlar çərçivəsində turizmin inkişafında ciddi irəliləyişlər müşahidə olunmaqdadır. Yeni otellərin istifadəyə verilməsi, regionlarda və Bakıda yeni turizm komplekslərinin açılması buna bariz nümunədir. Azərbaycan Respublikasının Prezidenti yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının üzvü Rufiz Qonaqov qeyri-neft sektorunun bir sahəsi kimi turizmin ölkə iqtisadiyyatında rolunun və yerinin xüsusi olduğunu vurğulayıb. Millət vəkili İlham Məmmədov isə çıxışında Azərbaycanda sağlamlıq turizminin çox populyar olduğunu qeyd edib. Konferans zamanı bir sıra ölkələrin, o cümlədən Qazaxıstan, Birləşmiş Ərəb Əmirlikləri, Pribaltika ölkələrinin nümayəndələri öz təcrübələrini bölüşüblər. Konferansda Azərbaycan Turizm Assosiasiyası ilə Orta Asiyanın Turizm Assosiasiyası və Avrasiya Turizm Assosiasiyası arasında əməkdaşlıq memorandumu imzalanıb. Qonaqlar eyni zamanda Azərbaycan Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyevlə də görüşüb.